gəlib Babayev çağırmışdı. Daha əvvəl mənə 2 dəfə dindirib. Bu 3-cü gəlişim idi. Əfqan Muxtarlının işi və Meydan TV-nin işinə görə dindirildim. Əfqanla necə tanış olmuşam? Bura pul keçirtməsi, qanunsuz sərhədi keçməsi barədə nə bilirəm? Mən də bildirdim ki, Əfqanın dediklərinə inanıram və Əfqan bura qanunsuz keçməyib, onu bura oğurlayıb gətiriblər.